Tövhid kitabı Allahdan qeyrisindən yardım istəmək, Allahdan qeyrisini çağırmağın şirk olması bölümündə qalmışıq. Yunus surəsi 106-107-ci ayələri müəllif rahimehullah dəlil olaraq gətirmişdir. Və bundan sonra isə Ənkabut surəsi 17-ci ayədir. Allah Teala buyurur: "Fəbtəğu indallahi rizqə və'budu." Ruzini Allah qatında axtarın və yalnız ona ibadət edin. "Vəşkuru lehu ileyhi turcaun" və ona şükredin və ona onun huzuruna qaytarılacaqsınız. Allah Teala bu ayəni İbrahim əleyhissalamın qövmü ilə mübahisə etdiyi zaman zikr etmişdir. Və öz qövmünə dəlil və hüccət gətirərək dini yalnız Allaha aid edilməyin vacibliyinə dəlalət edən hüccətlər gətirərkən zikr etmişdir. Hansı ki, bununla şirki iptal edir və buyurur ki, fəbətəğu indallahi rizq, ruzini Allahdan axtarın. Allah qatında axtarın, başqasının yanında yox, Allah yanında axtarın. Fələ təlcəu illə iləyhi, yalnız ona sığının və ruzini yalnız ondan tələb edin. Ehtiyaclarınızı, istəklərinizi, rəğbətlərinizi yalnız ona yönəldin. İstiğasə, yardım, kömək, ruzi, yəni ondan istəyin, çünki ruzi onun əlindədir. Ruzi verən odur. Bütün ruzilər ona məxsusdur. Nimətlər ona məxsusdur. Fəbtəğu indallahi rizq. Allah Teala buyurur ki, ruzini Allah yanında axtarın. Və bu da İxlasa dəlalət edən üslublardan sayılır. Yəni, ruzini yalnız tək olan Allahdan istəyin, başqasından yox. Fəbtəğu indallahi rizq. Və burada ərəb dilində bu formada gəlməsi dildə məsələn fəbtəğu rizqə indallah, amma burada isə indallahi rizq yerlərin dəyişməsi hasrı bildirir. Yəni yalnız ona aid olmasını bildirir. Fəbtəğu indallahi rizq, yəni elə bil ki, məna belə çıxır ki, ruzini yalnız Allah yanında axtarın, başqasının yanında yox. Fəfihəl ixlas fit tələb. Və bu da həmçinin bir şey istəyərkən ixlaslı olmağı bildirir. Və hədə yədxul fi əydən mə'nə şədəyid. Və həmçinin bura şiddət mənası da daxildir, yardım istəmək mənası da daxildir. Çünki ruzi istəmək və bəzən şiddət anlarında olur. Yəni, insanın Allahdan ruziyə ehtiyacı olur ki, yəni onunla qidalansın və onun səhhəti, sağlamlığı, salamat qalsın. Fəkullu dəlikə lə yültəcəvfi illə ilallah. Bütün bunların hamısında, yəni Allahdan başqasına yönəlməz. Deməli, bu ayədə fəbtəvə indəllahi rizqə vəbuduhu vəşkuru ləhu İləyhi turcaun. Ruzini Allah yanında axtarın. Yalnız ona ibadət edin və ona şükr edin və ona qaytarılacaqsınız. Və bu ayə duada ixlaslı olmağı bildirir. Və yalnız tək olan Allaha sığınmağı. Və bundan heç bir şeyi Allahdan qeyrisinə yönətməməyi bildirir. Növbəti ayə isə Əhqaf surəsi 5-6-cı ayələrdir. Allah Teala buyurur: "Və mən adallu mimmən yed'u min dunillahi mən la yestecibu lehu ilə yevmil qiyaməti və hum an duaihim gafilun." Allahı qoyub qiyamətə dək özünə cavab verə bilməyən bütlərə ibadət
edən kimsədən daha çox haqq yoldan azmış kim ola bilər? Halbuki bu bütlər onların, bütpərəslərin ibadətindən xəbərsizdirlər. Və izə xuşiran nəsu kənu ləhum ə'dəən və kənu bi ibadətihim kafirin. İnsanlar məhşər meydanına toplanacaqları zaman bu bütlər onlara, müşriklərə düşmən olacaq və onların ibadətini inkar edəcəklər. Yəni, bu ayə şirkin batil olmasını, Allahdan qeyrisini çağırmağın batil olmasını açıq aydın bəyan edən ayələrdən sayılır. Yəni, kim Allahdan başqasını çağırarsa, son dərəcə zəlalətdədir və son dərəcə səfihlikdə, azğınlıqda və yolundan çıxmaqda sayılır. Və ənəhu lə adallə minhu, yəni ondan daha sapmış, azmış birisi ola bilməz. Çünki burada gələn və mən adallu ifadəsi daha kim zəlalətdə ola bilər, yəni heç kəs. Yəni, Allahdan qeyrisini çağırandan, dua edəndən daha zəlalətdə heç kəs ola bilməz. Və bu ayda Allah-u Teala buyurur ki, mən adallu mimmən yəd'u min dunilləhi mən lə yəstəcibu ləhu ilə yəvmil qiyaməti. Allahı qoyub qiyamətə dək özünə cavab verə bilməyən, bütlərə ibadət edən, dua edən, çağıran kimsədən daha çox haqq yoldan azmış kim ola bilər? Hansı ki, o nə cavab verə bilir, nə bir şey verə bilir, nə ruziyə malikdir, nə həyata, nə ölümə, nə də dirilməyə. Nə özünə bir şeyə malikdir, nə də ki, başqasına. Deməli, kim Allahdan başqasını çağırarsa, o insan son dərəcə azmış birisi sayılır. Çünki Allahdan qeyrisini çağıran, o çağırılanlar onlara cavab verə bilmir. Mən lə yəstəcibu ləhu ilə yəvmil qiyamə. Qiyamətə dək özünə cavab verə bilməyən. Və bu da onu bildirir ki, dua nə qədər müddəti uzansa da, insan nə qədər ilhah israr etsə də, fə inə hədəl əşəri tudu'a, onların bu çağırdıqları cavab verməyə malik deyirlər. Mən lə yəstəcibu ləhu ilə yəvmil qiyamə. Qiyamətə dək cavab verə bilməyəni çağıranlar. Və hum ən duaihim qafilun. Və eyni zamanda onlar onların duasından bir xəbərdirlər, çağırışından. Əlavə olaraq, ilə ənəv lə yəstəcibu nəyət, əmrun əbləq min zəlik. Və cavab verə bilməyəcək bu bir məsələ və bundan da daha dəhşətlisi odur ki, onların duasından belə qafildir. Onu hiss etmir, onların halını bilmir. Vahum ən duaihi müqafil. Onları çağırandan bir xəbərdirlər. Onların bu barədə bilgisi, hissləri yoxdur, hallarını bilmir. Və bu da qəbir fərəslərin əksi olaraq, hansı ki qəbirdə olanları çağıranlar, qəbirdən yardım istəyənlər, onlara sığınanlar elə etiqad edirlər ki, o bastırılan insan eşidir, bilir və insanların hallarını görür və onların əlində fayda vermək, kömək etmək, yardım etmək, sıxıntını qaldırmaq kimi şeylər vardır. Və Allah-u Teala buyurur ki, وَهُمْ عَنْ دُعَائِهِمْ غَافِلُونَ Onlar, yəni o çağırılanlar, onların duasından, o çağıranların duasından qafildirlər. Və bu onu bildirir ki, yəni burada nəzərdə tutulan ölülərdir, daşlar, ağaclar deyildir. Çünki ayədə gəlir ki, وَاِذَا حُشِرَ النَّاسِ İnsanlar həşr olunduğu zaman Allahın qarşısında kənu ləhum ə'dəən onlara düşmən kəsiləcəklər. Onların rəqibləri, düşmənləri olacaqdır. Və kənu bi ibadətihim kafirin və onların ibadətini də küfr edəcəklər.
Və bütün bunların hamısı onu bəyan edir ki, kim Allahdan qeyrisini çağırarsa, son dərəcə azmış birisidir. Səfəhliyin ən pik nöqtəsindədir. Və mən adal mimmən yədu min dunillah, mən lə yəstəcibu ləhu ilə yəvmül qiyamə, və hum ən duaihim qafilun. Allahı qoyub, qiyamətə dək özünə cavab verə bilməyən bütləri çağırandan daha azmış zəlalətdə kim ola bilər? Halbuki bu bütlər onların dualarından xəbərsizdir. Və insanlar qiyamət günü həşr olunduğu zaman bu bütlər onlara, bütlər, tək bütlər yox, hətta onların çağırdıqları, yəni ölülər, onlara düşmən kəsiləcək və onların ibadətini inkar edəcək. Növbəti ayə isə müəllif rahimullah dəlil olaraq gətirmişdir. Nəml surəsi 62-ci ayədir. Əmmən yücibul muttarra izə dəəh və yəkşifussu və yəcəlukum xuləfə əl-ard əiləhum məalləh. Əli hər yerdən üzülüb darda qalanın duasını qabul edən kimdir? Və çətinliyi ondan qaldıran Allahla yanaşı başqa ilah mı vardır? Ələ hər yerdən üzülüb darda qalan bir kimsə ona dua etdiyi zaman onun duasını qabul buyuran, şəri sizdən soğuşduran, sizi yeryüzünün varisləri edən kimdir? Əyləhum məallah. Və yəcəlikum xuləfəl-ar əyləhum məallah qalilən mə tədəkkərun. Məgər Allahla yanaşı başqa bir ilah mı var? Siz nə az düşünüb daşınırsınız. Qalilən mə tədəkkərun. Əmmən yücibul muttar. Əli hər yerdən üzülüb darda qalanın duasını qabul edən kimdir? Yəni, bu müşriklərə rəddiyə məqamındadır. Onların batil bağlantıları, hansı ki, bütlərə bağlanmışdılar, məbudlara. Allahla yanaşı, Allahı qoyub onlara tapınırdılar. Yəni, bu ayələrin gəlişi açıq-aydın dəlillər gətirərək onların üzərində olduğu bu əməllərin batil olmasını üzərə çıxardır. Və həmçinin burada onların şirki tərk edib, şirkdən uzaq olmağı gərəkdirən hüccətlər vardır. Əmmən yücibul muttarra izə dəə. Əli hər yerdən üzülüb, dua edənin duasını qabul edən kimdir? Əl-müşrik ilə su ilə hədə sual, yəni müşrikə hədə sual verilsə, ona deyilsə ki, sıxıntı zamanı duanı qabul edən kimdir? Deyəcəkdir ki, Allah. İmran ibn Hüseynin atasının qissəsi var. Hüseynin oğludur. Və o məşhur sahabədir. Və Hüseynin bir qissəsi var. İmam Əhməd müsnədində keçir. Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni o İslama gəlməzdən əvvəl onunla qarşılaşır. Deyir ki, kəm iləhən təəbud, yəni sən neçə ilaha ibadət edirsən? Deyir ki, 7 ilaha ibadət edirəm, onlardan 6-sı yerdədir, biri göydədir, səmadadır. Və sonra sual verir ki, mən min həuləy, ey əssəb əlləzi, təcəluhu li rəqabikə və rəhabikə fi şədəidikə fi umurikə azimə. Yenə Peyğəmbər sallallahu aleyhi və səlləm sual verir ki, bu 7 ilahdan çətin anlarında və böyük işlərdə hansına yönəlirsən? O da deyir ki, səmada olana. Onda Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, idən utruq əlləzi fil ard və abudu əlləzi fil səmə. Əgər sən çətinlik anlarında
yalnız semada olana yönelirsənsə, onda yerdəkilər tərk elə, yalnız semada olana yönel, ona ibadət et. Yəni, müşriklər özləri bilirdilər ki, şiddət zamanı, sıxıntı zamanı duaları qabul edən bütlər deyil. Yalnız tək olan Allahdır. Yəni, onlar müxtəlif şeyləri çağırırdılar. Ağacları çağırırdılar, daşları çağırırdılar, salih ölmüş insanları çağırırdılar. Və həmçinin Ekrimə ibn Əbu Cəhəl radiyallahu anhunun qissəsində və o əvvəl, hələ İslam'a gəlməzdən və Peyğəmbər sallallahu aleyhi və səlləm onun qanını hədər etdiyi kimsələrdən biri idi. Məhkəyə girdiyi zaman fəth ilində, yəni dörd kimsə var idi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onların qanını hədər etmişdir. Və sahabələr demişdir ki, bu dörd nəfərdən hansını görsəniz, hətta Kəbənin pərdələrindən asılmış, tutmuş halda görsəniz belə onları öldürür. Və onu dörd nəfərdən biri də Ekrimə ibn Əbi Cəhil idi. Əbu Cəhilin oğlu Ekrimə. Və o qaçır Məkkədən və dənizə üz tutur və gəmiyə minir və artıq yolda gəmi təhlükə ilə qarşılaşır. Yəni, batmaq təhlükəsi onlara yəni sıxıntı, böyük bir sıxıntı üz verir və gəminin sahibləri orada olanlara, sərnişinlərə deyirlər ki, Əxlisu fə innəhu la yüncikum fi hədəşiddə illəl ixlas. Siz ixlaslı olun, yəni bu sıxıntıda sizi ixlasdan başqa heç nə qurtarmayacaqdır. Yəni, duanı yalnız Allaha yönəldin, Allahdan yardım istəyin, tək olandan. Yəni, sizin bu sıxıntıdan xilas olmağınız buna bağlıdır. Ekrimə deyir ki, لَاِنْ كَانَا لَا يُنْجِينِ فِي هَذِهِ شِدَّ اِلَّا الْإِخْلَاسِ وَاِنَّهُ لَا يُنْجِينِ فِي غَيْرِهَا اِلَّا الْإِخْلَاسِ Əgər deyim, bu sıxıntıda, hələ o müşrik idi, əgər bu sıxıntıda məni ixlasdan başqa, yəni tək olan Allahı çağırmaqdan başqa bir şey xilas etmirsə, başqasında da məni xilas edən olmalıdır. Yəni, həmən anda o gəmidə olarkən, yəni Allah Teala onun qəlbini açır və deyir ki, Lillahi aleyyə əhdun ləyin əncəni lə min hədihi ləzhəbənə ilə Muhammedin sallallahu aleyhi və səlləmə və ləadənə yədi fi yədi və ləcidənə və afuvvən kərimə. Və sonra Allahın qarşısında söz verir ki, əgər Allah Teala məni bu sıxıntıdan qurtarsa, Muhammedin sallallahu aleyhi və səlləm yanına gedərək, əlimi onun əlinin içində qoyacaq və onu bağışlayan və kərim olaraq görəcəyəm. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm onun qanını hədər etmişdi və o gizli halda gəlir. Çünki gizlənməsə sahabələrdən biri onu görsəydi, onun başını uçuracaqdı, öldürəcəkdi. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, Əynəmə təcrü vahidə min həvlə fəqtulu. Bu dörd nəfərdən hər hansı birini harada görürsəniz öldürün. Və o da gizli halda gəlir və gələrək əlini Peyğəmbər sallallahu aleyhi və səlləmin əlinin üstünə qoyur və İslam'a girdiyini elan edir. Və İslam'a girdikdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, İnnə lillahi aleyyə kullə məvqifin və qafduhu fiz saddi an dinillə ləaqifənnə mitləyhi fiz zəbbi an dinillə. Yəni, mənim üzərimdə bir haqdır ki, buna qədər Allahın dinindən saptırmaq üçün nə kimi əməllərim olubsa, onun iki qatını Allahın dinini qorumaq üçün edəcəyəm. Və Allahın dinindən saptırmaq üçün nə qədər xərcləyəcəm, onun iki qatını Allah yolunda xərcləyəcəyəm. Və Yarmuq savaşında, döyüşündə, döyüşə qatılır və şiddətli şəkildə döyüşür İslamı müdafiə etmək üçün, dini müdafiə etmək məqsədi ilə. Nəhayət o döyüşdə öldürülür və onun bədəninə baxdıqları zaman 70-dən çox nizə, qılınc və ox yarasını görürlər. Yəni, Allahın dini üçün, dinini müdafiəsi üçün bu qədər böyük qəhrəmanlıq göstərir. Və
Və həmçinin üzərinə bir yəni bir əhd almışdı, söz götürmüşdü ki, belə olacaq. Və mətə fi səbilillə radiyallahu anhu arda. Yəni Allah yolunda ölür. Məlum burada dəlil olan hissəsi odur ki, yəni onlar bilirdilər ki, sıxıntı zamanı, şiddət zamanı Allahdan başqa heç kəs xilas etmir. Və bu da açıq aydın hər bir halda ixlaslı olmağın vacibliyinə dəlildir. Yəni insan hər bir halda ixlaslı olmalı, tək olan Allaha ibadət etməli və tək olan Allahdan istəməlidir. Necə ki bu hadisədə İkrimə radiyallahu anhu yəni bir fayda olaraq çıxarır ki, əgər bu şiddət zamanı məni qurtaran ixlasdırsa, digər hallarda da məni ixlas qurtaracaqdır. Və ona görə yəni bu onun İslam'a gəlməsinə səbəb olur. Və Allah təala bu ayədə buyurur ki, "Əmmən yucibul muttarra izə da'a." Yəni əli hər yerdən üzülüb dua edərkən dua edənin duasını qəbul edən kimdir? Və burada xitab müşriklərədir. Yəni onlara deyilir ki, yəni siz bilirsiniz ki, sıxıntı zamanı duanı yalnız qəbul edən Allah təalədir. Və bu da bir dəlildir, vacibdir ki, siz bundan istifadə edəsiniz, faydalanasınız və dini yalnız Allaha aid edəsiniz. Əmmən yucibul muttarra izə da'ahu yakşifus-su. Duanı qəbul edən və sizdən pisliyi, şərri sovuşduran kimdir? Əgər insana bir pislik, bəla üz verdiyi zaman onu Allahdan başqa heç kəs qaldırmır. Necə ki, bundan öncəki ayələrdə keçdi. Və yəcəlukum xuləfə əl-ar və sizi yeryüzünün canişinləri, bir-birinə ardınca gələn nəsillər edən kimdir? Əlbəttə ki, bu Allah Tealədir. Yəni, sizdən əvvəl də insanlar var idi. Allah Teala onların canını aldı. Sonra onların ardınca siz gəldiniz. Sonra siz də öləcək və sizin də ardınızca başqalar gələcəkdir. Əyləhum məallah, məgər Allahla yanaşı başqa ilah mı var? Yəni, bu qədər dəlillərdən sonra gələk insan ibrət alaraq yalnız tövhid üzərində olmalı, Rəbbinə tərəf yönələrək yalnız onu çağırmalı hər bir halda və ibadəti də yalnız ona yönətməlidir. Əyləhum məallah, ey ənhəhunəkə mən istəhiqqə ən yudu'a və yulca iləyh. Yəni, Allahdan başqa çağırılmağa və ibadətin yönəlməsinə layiq olan bir ilahı mı vardır? Qalilən mə tədəkkarun, siz nə az düşünüb, öyüd, nəsiyyət, ibrət alırsınız. Yəni, sizin ağıllarınızı işlətməyiniz necə də azdır, düşünməyiniz işlər haqqında. Əgər siz düşünsəniz, ibrət alsanız, bilərsiniz ki, sizin üzərinizdə olduğunuz bu şirk son dərəcə bir səfihlikdir və sağlam ağla ziddir. Və üzərinizə düşən isə vacib olan dini yalnız tək olan Allaha yönətməyinizdir. Ondan başqasına yox. Sonra müəllif rahimeullah hədislər gətirir bu mövzuya dəlil olaraq. Hələlik bununla kifayətlənir. İnşallah suallar varsa...